Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Region Line efirdədir. Hər birinizi xoş gördük. Bugün də çox maraqlı bir məsələni müzakirəsi ilə sizin qarşınızdayıq. Sabah 6 noyabr Azərbaycanda televiziya və radio işçilərinin peşə bayramı günü kimi qeyd olunur. İlk olaraq bütün həmkarlarımızı, əməkdaşlarımızı ürəkdən təbrik edirik. Və mən tamaşaçılarımız sizi xüsusilə təbrik eləmək istəyirəm. Çünki biz sizin üçün çalışırıq. Mövzumuzla bağlı əvvəlcə bir sujetimiz var. İzləyək, davam edəcəyik. ...1926-cı il noyabrın 6-sında Azərbaycan radiosu fəaliyyətə başlayıb. Azərbaycan televiziyası yaranandan sonra bu tarix hər il Azərbaycan radio və televiziya işçilərinin peşə bayramı günü qeyd olunur. 20-ci əsrin sonlarında Azərbaycan yenidən dövlət müstəqilliyinə qovuşduqdan sonra ölkəmizdə demokratiyanın inkişafı, söz və fikir azadlığının təminatı istiqamətində böyük uğurlar əldə olunub. 1998-ci ildə ümumilli lider Heydər Əliyev tərəfindən senzuranın ləğvi də ölkədə söz və məlumat azadlığının bərqərar olması və inkişafında müstəsna rol oynayıb. Ölkədə teleradio sisteminin dinamik və uğurlu inkişafı üçün bu sahənin dövlət tərəfindən hüquqi tənzimlənməsi də vacib məsələ kimi ortaya çıxıb. Bu məqsədlə 2002-ci ildə televiziya və radio yayımı haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilib. Ölkədə televiziya və radio yayımı sahəsində dövlət siyasətinin həyata keçirilməsini təmin etmək və bu fəaliyyəti tənzimləmək məqsədi ilə Milli Televiziya və Radio Şurası yaradılıb. Hazırda Azərbaycanda 10 ülkə, 14 regional, 1 peyk yayımçısı və 12 kabel televiziyası fəaliyyət göstərir. Bunlardan əlavə ölkə yayımçısı olan 12 radio və 3 regional radio gündəlik olaraq efirdədir. Beynəlxalq Telekommunikasiya İttifaqının 2006-cı ilin may ayında Cenevrədə keçirilən Regional Radio Rabitə Konferansında rəqəmli televiziya yayımına keçidlə bağlı müvafiq qərarlar qəbul edilib. 3 ildən artıqdır ki, rəqəmli yayım analog yayımla paralel həyata keçirilir. Hazırda rəqəmsal yayıma keçid prosesi artıq yekunlaşmaq üzrədir. Göründüyü kimi, Azərbaycan rəqəmli yayıma keçid sahəsində MDB-də lider dövlətlərdəndir. Azərbaycanın milli Azerspace Peykinin orbitə çıxarılması da ölkədə teleradio yayımı sahəsinin uğurlarına təsir göstərən mühüm amil kimi dəyərləndirilməlidir. Milli Televiziya və Radio Şurasının təşəbbüsü ilə qanunvericiliyin daha da təkmilləşdirilməsi məqsədi ilə televiziya və radio yayımı haqqında Azərbaycan Respublikasının qanununa 8 dəfə əlavə və dəyişikliklər edilib. Televiziya müasir dövrdə təkcə ictimai rəyin formalaşmasında deyil, həm də onun idarə olunmasında əvəz edilməz rola malikdir. Televiziya bugün həm də sərfəli biznes strukturu kimi inkişaf etməkdədir. Yəni, ictimai rəyin formalaşmasında müstəsna imkanlara malik bir vasitə olmaqla yanaşı, həm də ayrı-ayrı şəxslər və ya şəxslər qrupunun gəlir mənbəyidir. Əslində, elə teleradio yayımı sahəsindəki bir sıra problemlər də məhz bu nöqtədən qaynaqlanır. Bu bir həqiqətdir ki, indiki dövrdə cəmiyyətin böyük bir hissəsi əyləncəyə meyilli sosial təbəqələrdən ibarət olduğundan, kanallar da məhz onlara yönəlik proqram və layihələrə üstünlük verirlər ki, bu da efirdə ciddi, intellektual səviyyəli verilişlərin azalmasına gətirib çıxarır. Unutmaq olmaz ki, televiziyanın əsas funksiyalarından biri cəmiyyəti maarifləndirməkdir. Yəni, televiziya təkcə informasiya vermək və yaxud da auditoriyanı əyləndirməklə öz işini bitmiş hesab etməməlidir. Lakin çox təəssüf ki, bugün bir sıra hallarda düzgün proqram siyasəti olmadığından televiziyanın funksiyaları arasında balans pozulur. Peşəkar jurnalist və ya kütləvi informasiya vasitəsi orqanı prosesləri obyektiv dəyərləndirməyi, məsələlərə emosional deyil, soyuqqanlı, düşünülmüş yanaşma sərgiləməyi bacarmalıdır. Bəli, izlədik. Təşəkkür edirik əməkdaşlarımıza, həmkarlarımıza maraqlı sujet üçün. Bugün qonaqlarımız var. Elə özümüzdən danışacağıq deyən kimi əməkdaşlarımız, həmkarlarımız hamımız bir araya gəldik. Kimlərdir ekspertlərimiz? Birinci qonağımız Vəfa Şairova, Kəpəz Televiziyasının Xəbərlər Xidmətinin baş redaktor müavini. Qabil Babayev, El Televiziyasının informasiya məsələləri üzrə müavini. Çox sağ olun, Məmməm. Xoş gəlmişsiniz, xoş gördük sizi. Fərman Nəbiyev, Mingəçevir İşıqlar qəzetinin baş redaktor, əməkdaş jurnalist. Fərmanım, xoş gördük sizdə. Və növbəti qonağımız Nərmin Mustafayeva, Kanalisin aparıcısı. Xoş gördük Nərmin xanım. Auditoriyada bugün TTV-nin, Kəpəz Televiziyasının, El Televiziyasının, Kanalisin əməkdaşları, həmkarlarımız buradadılar. Hər biriniz xoş gəlmişsiniz. Əvvəlcə onu qeyd edeyim ki, Azərbaycanda müasir dövrdə yetəri qədər, yəni artıq müstəqiliyyə olunduqdan sonra kanalların, xüsusilə özəl kanalları sayı
günü-günün artmaqda davam elədi və bugün bunu qürurla deyə bilərik ki, Azərbaycanda söz azadlığının, demokratiyanın, fikir azadlığının yüksək səviyyədə olmasıdır ki, bugün dövlət televiziyası ilə yanaşı kifayət qədər özəl televiziyalar fəaliyyət göstərir. Etimad göstərirlər bizə. Biz televiziya işçiləri bu etimadı doğrulda bilirikmi? Nələri eləyirik və nələri eləməliyik? Bax, geniş söhbət eləyəcəyik. Başlayaq. İlk sual, elə istəyirəm ümumi olaraq cavab alım qısa da olsa. Televiziyaların fəaliyyəti, ümumiyyətcə, cəmiyyətin həyatına necə təsir göstərir? Sizdən başlayaq, Fəfəl xanım. Mehman, televiziya deyəndə ilk olaraq gəlin bunu düşünək ki, bir gün elə biz özümüz baxmayaraq ki, televiziya işçisi, biz həm də özümüz tamaşaçıyıq. Təsəvvür eləyək ki, bir günümüz televiziya, hansısa bir telekanalı izləməmiş keçsin. Bu mümkündürmü? Mümkün deyil. Elə bu məqamın özü deyir ki, televiziya insanların həyatında nə qədər böyük önəm daşıyır, nə qədər böyük. Baxmayaraq ki, indi bu dəqiqə məsələn internet mediyası sürətlə yayılır və ora maraq artır. Baxmayaraq ki, qəzetlər var, jurnallar var, radio kanalları var. Düzdür, radio da televiziyanın, belə deyək, kiçik qardaşıdır. Amma televiziyanın özü özlüyündə böyük bir qüvvədir və insanların həyatında çox mühüm rol oynuyor. Yəni, təsir göstərir. Mənfi ya müsbət, bunu artıq gedişata söhbət eləyəcəyik. Nələr mənfi təsir göstərir, nələr müsbət təsir göstərir? Buyurun. Əslində, jurnalistika və cəmiyyət anlayışlarını bir-birindən ayırmaq mümkün deyil. Çünki biz cəmiyyətlə işləyən insanlarıq. Yəni, biz həm informasiyanı cəmiyyətdən alırıq, həmin informasiyanı cəmiyyətə ötürürük. Yəni, bizdən o məlumatı alan birbaşa tamaşaçıdır. Ona görə də bu iki anlamı bir-birindən ayırmaq mümkün deyil. Və bu baxımdan bizim, yəni biz jurnalistlərin, istər qəzet jurnal olsun, istər radio olsun, istər televiziya olsun, yəni ümumilikdə jurnalistikanın cəmiyyətə təsiri böyükdür. Və biz bu imkanlardan, mənə elə gəlir ki, daha sonra danışacaq, amma ilkin olaraq mən onu demək istəyirəm ki, bu imkanlardan jurnalist olan insanlar sui istifadə eləməməlidirlər. Və o jurnalistika cəmiyyət münasibətlərindən səmərəli və hər kəsin xeyrinə olan bir şəkildə istifadə olunmalıdır. Buyurun, Fərman müəllim, cəmiyyətdə rolu nədir? Əslində, yəni, bir jurnalist olaraq sizin üçün nə deməkdir? Buyurun. Əslində, biz hava kimi, su kimi televiziyanda bizə ehtiyacı var. Yəni, normalda bircə gün biz o televizorun düyməsini basıb qabağında oturmasaq, mən hesab edəm ki, əslində, özümüzü həyatdan təcrüb edir, kənarda durmuş hesab edərik. Normalda, yəni, TV bizə nə verir, biz TV-yə nə verir, o təbii ki, başqa bir yəqin ki, söhbət mövzusunda biz bu arada danışacaq. Yəni, insan baxır, insan maraqlıdır. Amma nə dərəcədə onu qane eləyir, artıq təbii o başqa bir söhbət mövzusudur. Təbii, özündən asılıdır bu. Olur, bəzən deyirlər ki, mən televiziya izləmirəm. Bir qədər mənə inandırıcı gəlmir bu söhbət. Əsas gətirirlər ki, biz filan-filan məqamlara görə televiziyanı izləmirik. Yaxşı, əgər siz izləmirsinizsə, bəs o məqamları hardan bilirsiniz? Bəli, deməli, hansı məqamlarda onlara toxunacaq biz. Amma istəyirəm, həmkarım məndən incəyər, onda fikirlərini öyrənim. Buyurun, televiziyanın cəmiyyətdə rolu. Mən əvvəlcə hər kəs salamlayıram. Aparıcılıq deyəsəm burada özünü göstərir və televiziya günün nəsbətlə bütün televiziya işlərini, həmkarlarımızı, hər kəsi təbrik edirəm. Uğurlarımızın daha bol olmasını diləyirəm. Televiziya əslində bugün informasiya əsri adlandırırıq biz bu əsri və demək olar ki, hər an biz informasiya əldə etmək istəyirik. Düzdür, indi mən öyrənənlər siyahısında özümü hiss edirəm və ekspertlərimiz məndən daha təcrübəlidir. Ona görə də biraz böyük danışmaq istəmirəm, amma hər halda öz fikirlərimi bildirmək istəyirəm ki, istənilən yaş təbəqəsi olan insan, hətta lap kiçik yaşlarından, lap yaşlı nəsli nümayəndələrinə qədər hamı istəyir ki, dünyada və öz ölkəsində, xüsusilə də regionunda, yaşadığı şəhərdə baş verənlərdən xəbərdar olsun. Və bunu da əlbəttə ki, nə qədər internetdən biz bugün istifadə etsək də, amma ilk növbədə biz televiziyadan bu məlumatları alırıq. Yəni, tamaşaçı qismində çıxış edərək bunu söyləmək olar. Və hətta yəqin ki, bunu hamı təsdiqləyər ki, hətta əgər biz televiziyanı izləməsək belə, tutaq ki, kimsə oturub qabağında izləmir. Amma mütləq həmin otaqda yenə də televizor yanır. Bəli, insanlar mütləq şəkildə sanki bir həmdəmi. Deməli, televiziyası həyatı təsəvvürləmək mümkün deyil. Mümkün deyil, artıq bu mümkünsüzdür. Əslində, ailənin bir üzvüdür.
Bəli, aləm bizim. Bir şeylə qeyd edəyim, Mehman. Düzdür, indi internet mediasının imkanları o qədər genişdir ki, orada həm mətin var, həm vizuallıq var, həm səs var. Yəni, televiziyaya ait hər şey var internet mediasında, amma mən şəxsən özüm də bir jurnalist kimi müşahidələrim əsasında bunu deyə bilərəm ki, insanlarda sadəcə televiziya insanlara bir əminlik verir. Daha etibarlı mənbə deyilmi internetdən? Bəli, insanlara bir əminlik verir həm də televiziya. Daha etibarlı mənbədir, belə deyək. İnternetdə bəzən yalan yanlış ola bilər. Ola bilər, bəli. Əks danışmaq fikrimdə deyiləm. Amma televiziyada artıq 90% artıq əminliklə əldə olunmuş. Mən çox özür istəyirəm bu məsələyə toxunum. Çünki mən insanlarla ünsiyyətdə olduqda həmişə bu fikirləri eşidirəm. Məsələn, internetdə oxuduqları hansısa məlumatı deyirlər ki, görəsən bu düzgündür. Siz bu haqda nə bilirsiniz? Efirdə vermişsiniz ya verməmişsiniz? Yəni, bəlkə də həmin məlumatı biz də tamaşaçıya çatdırıq. Amma tamaşaçı televiziyanın çatdırdığı məlumatı daha çox inanır və etibar edir. Qabim Yalın, bayaq istirəm məqama toxunaq, sui-istifadə eləməsinlər dediniz. Gəlin açıq bir qədər onu, növbət sualı keçməzdən əvvər. Necə sui-istifadə edirlər? Sui-istifadə məsələsi, Məmumam, siz elə özünüz qeyd etdiniz ki, yəni televiziya, radio sistemi, mətbuat sistemi ümumiyyətlə elə bir sistemdir ki, biz onunla danışdıq, cəmiyyətin birbaşa təsirimiz var. Və bu belə götürək, həmin təsirdən biz istifadə edib, yəni o bizim tamaşaçımızı müxtəlif yönlərə istiqamətləndirə bilərik. Yəni o baxımından, yəni həmi bu, üzr istəyirəm, pis yol ola bilər, yaxşı yol ola bilər. Bəli, bəli, həmin o yönləndirməni biz müsbət istiqamətlərə yönləndirmək. Bunu bütün sahələrə aid etmək olar. İstər siyasi, iqtisadi, sosial, hətta bir uşağı da. Yönləndirmək məsələsi var. Deməli, çox vacib, çox məsuliyyətlidir işte. Bəli, çox məsuliyyət bu baxımdan. Məsəl üçün, cizgi filmini sən elə formada çəkə bilərsən ki, artıq uşağın psixologiyasında mənfi impulslar baş qaldırırlar. Yəni, siz istifadə edib, kimisə səhv yönləndirməyək. Bəli, bəli, səhv yönləndirməyək. Aydındır. Bizim birinci, bəlkə də birinci funksiyamız budur, müasir dövrdə. Çünki, bəli, düzgün yönləndirmə. Mən elə informasiyadan daha çox danışdıq ilk olaraq. İki xəbər insanı var burada, məlumat ötürməkdir televiziyanda. Gəlin, belə bir sualla sizə müraciət edəyəm və qoşula bilərsiniz. Burada idman xəbərində çalışan və müxbirlərimiz də var və əməkdaşlarımız var yetəri qədər xəbər sayəsində. Xəbər proqramları, xəbər siyasəti necə qurulmalıdır? Qabiləm, sizdən başlayaq. Necə olmalıdır? Necə qurulmalıdır televiziyada xəbər? Buyurun. Əslində, Məmum Əlmi, yəni ilk öncə biz, siz az öncə də qeyd etdiniz, doğru xəbər verməliyik. Yəni, artıq, bilirsinizmə, sensasiya dövrü mənə elə gəlir ki, artıq bitdi. Amma hər halda istifadə edənlər var. Var, var, amma sensasiya xatirinə xəbəri ucuzlaşdırmaq olmaz mənə elə gəlir ki, vəfəqan. Biz birinci növbədə doğru düzgün xəbər verməliyik. Ola bilsin ki, xəbərimiz 5 dəqiqə geciksin. Amma biz doğru xəbər verməliyik. 5 dəqiqə əvvəl biz xəbər vermək xatirinə belə götürək, o tamaşaçı zövqünü bir növ körləmək olmaz, onu aldatmaq olmaz. Qoy biz daha doğru xəbər verək ki, qoy tamaşaçını biz daha cəlb eləyə bilərik. Bəli, düzdür, xəbərdə operativlik prinsipi var və bu öndə gələn prinsiplərdən, amma dürüstlükdən daha sonra gəlsə daha yaxşı olar. Doğru xəbəri çatdırmaq bizim qarşımızda duran əsas məsələdir. Xəbər siyasətinin başlıca amil odur ki, doğruluq. Operativlik də ondan bərabərdir, amma doğru xəbər olmayan yerdə mənə elə gəlir ki, operativlik ikinci plana keçir. Doğru xəbər olmayan yerdə həmin o bayaq haqqında söhbət açdığımız etibarlılıq da olmayacaq. Yəni, tamaşaçı əgər bizdən hansısa bir yanlış informasiya alsa, əlbəttə ki, sonra o bizə inanmayacaq. Öz inamımızı itirə bilərik. Artıq bütün televiziyaların xəbər efirində bir tam səmimi deyirəm, bir ciddilik var. Yəni, doğru xəbəri, hamı doğru xəbər verməyə çalışır. Bu baxımdan region televiziyası olaraq biz də, bizim üstünlüyümüz nədədir? Biz demək olar ki, Azərbaycan hər bir kəndindəyik. Vətən buradan başlayır, yəni hər qarışından başlayır. Bu, Azərbaycanda, Azərbaycan telemekanında bir ilkdir ki, biz region televiziyası bu ilkə imza atıb, region xəbər informasiya proqramı ilə biz ölkənin hər yerinə bağlanırıq. Dünyada belə şeylər azdır. Nəyə ki, bir çox ölkələri götürəndə Azərbaycanda bir ilkə imza atdı, doğrudan da. Hər bir evdən, hər bir kənddən, hər bir məhlədən. Məhəllədən xəbər verir. Hər bir rayonun xəbərini, hər bir bölgənin xəbərini biz o bölgənin özündən alırıq. Region xəbərdə bilirsiniz siz də, yəni tamaşaçılarımız da bilirlər, yəqin ki, izləyirlər. Ölkənin şimal, şimal-qərb, cənub-qərb bölgələrini, bir də Aran-Qarabağ bölgəsinə bağlanaraq
bir informasiya proqramında ölkənin hər yerindən xəbər veririk. Bu bir yeni bir praktikadır. Bütün Azərbaycanı əhatə edirik. Çox uğurlu da gedir. Bəzən internet media, yəni sir deyil ki, TV-ləri qabaqlayır. Nədə qabaqlayır? Deyək ki, hadisə baş verir. İnternet media təbii ki, tələm tələsik oradan bir video çəkir. Başlıqlar necə olur? Mən istəyirəm ona gələk çıxar. Yəni başlıqlar necə olur? Mən ona gələcəm, bir xəbər qoyur. Amma mən bu yaxında İstanbulda bir media ilə bağlı təlimdə idim. Orada da o məsələ qalxdı. Bir Türk jurnalisti dedi ki, məsələn, biz izləyirik internet medianı. Baxırıq ki, ciddi bir xəbər var. Təbii ki, biz TV olaraq internet mediyadan biraz gerideyik. Çünki biz o sujeti hazırlamalı, gəlmə montajına xeyli vaxt aparır. Araşdırmaq üçün 4 mənbədən onu öyrənmək. Amma biz nəyin edirik? Biz sadəcə əməkdaşımızla, yerdə olan əməkdaşımla əlaqə saxlayırıq. Məlumatı kifayət qədər dəqiqləşdiririk. Daha dolğun bir məlumat. Artıq bizim məlumat efirə gedəndə, biz onun o nüansları var, hansı ki onları verməmişlər. Onları verəndə artıq o auditoriya bizə inanır. Bəzən məsələ necə qoyulur? Deyək ki, məsələn, xüsusən də indi bəzi kanallarda oxucunu həddən artıq içəridə saxlayır, şok, bu barədə bir azdan, o ciddi bir məsələdir. Başqa bir məsələ var, bəzən xəbərin anonsu verilir, amma sonra məlum olur ki, ümumiyyətlə, o barədə xəbər getmir. Başlıq əslində xəbərin təqdimat formasıdır, amma bəzən elə başlıqlar qoyurlar ki, xəbərlərdə, yenə bax, bu internet medianın problemidir, açırsan ki, əslində xəbərin içində tamam başqa bir məqlətdən söhbət gedir. Yox, eyni... Efirdə olmur belə Allah. Auditoriya, bu məqamda istəyirəm qoşulasın. Buyurun. Mən xəbərlər proqramında xüsusilə qəza xəbərlərinin verilməsinə əleyhəyim. Çünki, məsələn, düşünürəm ki, yanğın haqqında xəbərlər veriləndə insanlarda, məsələn, təşviş yaranır və qabaqlayıcı tədbirlər görməyə çalışırlar. Məsələn, şəxsən öz başıma gələn hadisən deyim, yanğın haqqında bu yaxınlara xəbərlər eşitdim və atamdan evimizin sığortasının olmadığını soruşdum. Olmadığını başa... Belə bir dəhşətli formada. Yoxsa... Yox, dəhşətli formada yox. Sadəcə olaraq fikirləşdim ki, bu hamının başına gələ biləcək bir şeydir. Məsələn, deyək ki, yanğın haqqında xəbərə ehtiyac var, amma tutaq ki, kimsə qəzaya düşməsi haqqında xəbərə ehtiyac yoxdur. Çünki qəzaya düşmə haqqında xəbər hər halda həmin qəzaya düşən insan üçün də xoş bir şey deyil. Bizim üçün də nə onun üçün həll yolu, belə desək, axtarıb tapa bilmirik. Sadəcə olaraq, belə desək, insanların psixologiyasına mənfi təsir göstərir, qanının qaralmasına səbəb olur. Və yaxud bəzi proqramlarda rast gəlirik, biz tutaq ki, ailə problemləri gündəmə gəlir. Məsələn, biz ailə problemlərində deyək ki, proqrama da 3 dənə, 5 dənə zəng oldu məsəl üçün, öz fikirlərini bildirdilər. Kimisə ailə problemini onsuz ki, proqramı eləməyəcəklər. Sosial mövzular deyirsiniz, daha çox şovlaşdırılır, onu deməkdir. Şovlaşdırılır, bəli, bunlar. Deyək ki, və yaxud kimsə tutaq ki, müəyyən proqramlar var. Mən, yəni, bunların tamaşaçı kimi, belə desək, əleyhinəyim, çünki psixologiyamıza mənfi təsir göstərir. Mən üzr istəyirəm, davam eləyəcəyik, amma bu xəbər verdilər redaktorumuz ki, biz reklamlara, anonslara ayrılmalıyıq. Verişimiz davam eləyəcək, amma təbii ki, siz bizdən ayrılmayacaqsınız. Bəli, fasilə bitdi. Region Line davam eləyir. Qeyd edeyim ki, bugünkü mövzumuz, məlum olduğu kimi, 6 noyabr Azərbaycanda televiziya və radio işçilərinin peşə bayramı günü kimi qeyd olunur. Biz elə özümüzə həsr eləmişik, elə hər birimizi maraqlandıran bir mövzudur. Çünki televiziya bizim həyatımızın ayrılmaz bir hissəsidir. Davam eləyə ilə qaldığımız yerdən xəbərlərlə bağlı fikirlərini bildirdi və buyurun. Mən əməkdaşlığımızda haradasa razılaşmıram, yəni qəza xəbərlər, yanğı xəbərləri haradasa vermək lazımdır. Çünki bu bölgədən əgər biz xəbər veririksə, operativliyi qorumaq üçün sadəcə olaraq hər şey qərəlində olmalıdır, belə düşünürəm. Yəni, çox da qabartmaq şəklində yox, sadəcə amma verilməlidir, belə düşünürəm. Digər tərəfdən də, məsələn, biz baxırıq xəbərlərə, xarici xəbərlərə biz nəzər salsaq, adətən ancaq faciə xəbərlər verir. Bundan amma mən əleyhinəyəm, yəni baxırıq, ancaq Suriyada olan tutaq şansla bir döyüşdən verir və yaxud haradasa İndoneziyada sel fəlakəti, Hindistanda hansısa bir hadisə. Yəni sadəcə olaraq bunların mən əleyhinəyəm ki, təkcə faciə xəbərlər olmasın xarici xəbərlərdə, xaricidən veririksə. Yəni buraxılışlar ancaq... Hər tərəfli olmalıdır, yəni xəbər deyilirsə hər tərəfli olmalıdır, amma... Hər şey qərəlində olmalı daha yaxşıdır. Erkən, hər kəs oyanır və təbii ki, xəbərlər nələr baş verdi. Səhər erkən oyanıb, xəbərlər izləyərkən qəza xəbərlərindən səhərə açmaq nə dərəcədə doğurdu? Yəni, ola bilsin ki, qəza baş verdi. Onu açmaq, onu xırdalamaq, onu şişirtmək. Bəlkə bu məqamı deyirdi bizim. Yəni, sadəcə
əməkdaşımız deyəsən dedi, yəni ümumiyyətlə verilməsinə əleyhədir. Mən bunu deyirəm ki, bu belə olmamalıdır. Yəni verilməli, sadəcə qərarlı müdaxilə etmək istəyirəm, üzr istəyirəm. Yəni bizim iş prinsipimiz belədir ki, bunu qeyd etmək istəyirəm. Biz səhər xəbərlərində qəza və yaxud qan qaraldıcı xəbər vermirik. Bunu da yəni bəyan edeyim. Yəni region TV olaraq? Bəli, biz bu məqamı mən özüm bir başa o işin içindeyim, səhər verilişini aparatıcıyam deyə bunu görürəm. Bəli, insanların günə başlamağını, yeni günə başlamağını nəzərə alaraq, bu iş günü də ola bilər, istirahət günü də ola bilər, biz yəni belə xəbərləri vermirik. Region TV-də ayrıca hadisə proqramı var, 23.15-də yayımlanır. Kriminal xəbərlər, hadisələr, baş verən hadisələr var da, o verilişdə veririk daha çox. Bir də 16.30-da efirə gedən region xəbər informasiyası. Aydındır. Bayaqdan danışırıq xəbərdən və xəbərin çatdırılmasından. Mən xəbərin içində olan bir adam kimi bunu demək istəyirəm ki, yəni mən şəxsən özümdə qanı eləməyən nələr var. Xəbərin bəzən bayağılaşdırılması gedir. Təbii ki, xəbərin xəbər yükü var və xəbər bayağılaşdırılmamalıdır, ucuzlaşdırılmamalıdır. Təsəvvür edin ki, biz bilirik ki, hər il ermənilər işğal altında olan ərazilərimizi yandırır və bu yandırmalar bizim təbiətimizlə bərabər həm də təmas xəttinin boyunca yaşayan dinc sakinlər arasında bir təşviş yaradır. Yəni bu təşvişdə yırtıcı heyvanların, xüsusən də zəhərli həşəratların kənd sakinlərinə ziyan vurma təhlükəsidir və bunun da bir neçə səbəblər var ki, məsələn, ilan saçmalarıdır, zəhərli həşəratlardır, yırtıcı heyvanların təsərrüfata ziyan vurmalarıdır. Siz təsəvvür edin, bu il mən nəyi gördüm? İlanların kənd cəmaatına vurduğu ziyandan danışır, amma Malazyada çəkilmiş anakondanı göstərirlər. Mənim üçün şəxsən bir şey maraqlıdır. Tərtərin qapağını kəndi ilə Malazyanı birləşdirən hansısa bir amil var mı? Təbii ki, bayağılaşdırmaq və şovlaşdırmaq deyilir. Şovlaşdırmaq. O cümlədən bir süjet gördüm televiziyaların birində. Toy karvanı qəza törədibdir, bəylə gəlin dünyasını dəyişibdir. Götürüm onu, vağzal üstündə verirlər. Aydındır. Mən sizcə, bu məqamları istəyirdim. Mən buna özüm narazıyam. Məqamları istəyirdim vurğulayaq. Yəni olmaz. Təbii ki, bu bir faciədirsə, faciəni sadəcə olaraq bizə hadisəni yox, hadisənin baş vermə səbəblərini çatdırmalı. Təbii ki, xəbər həm də bir maarifləndirici. Çatdırmaq, burada təqdimatdan çox şey asılıdır. Təbii ki. İstəyirəm, aparıcıların təqdimat çatdırmağından da toxunaq və suallarımız çoxdur. Xəbər üzərində təbii ki, əsas sütunlarından biri televiziyanın xəbər üzərində çox danışmağımız bəlkə də yerinə düşür. Amma digər sahələr də var. Buyurun. Jurnalistika məsələsində iki tərəfdən baxmaq lazımdır. Jurnalistlərə kütlənin ehtiyacı var, kütlənin jurnalistlərə ehtiyacı var. Jurnalistlərə televiziyadan kütlə qazanmaq üçün ehtiyacı var. Artıq o zaman jurnalistin fikri dəyişir. Hansı məqsədlə olursa, bəzən ola bilər ki, jurnalist istəyir ki, kütləni qazansın. Yəni davam edəcək. İstəyirəm kütlə məlum məsələdir, amma kütlənin çoxluğundansa bəlkə 100 tamaşaçının daha ziyalı tamaşaçının olması vacib deyilmi? Yəni jurnalistikada kəmiyyətə yox, keyfiyyətə üstünlük verilməlidir. Bəli. Lakin günün iqtisadi tələbləri kəmiyyətə üstünlük verməyə səbəb olur. Aydındır. Ona görədir ki, bəzi davam edəcək yeri gəldikcə tamaşaçıya təqdim olunan verilişlər hansı tələblərə cavab verməlidir? Həmkarımla başlayaq ilk olaraq. Yəni xəbərlərdən məlumdur, danışdıq. Digər verilişlər. Əslində biz bilirik ki, televiziyanın müəyyən özünə uyğun funksiyaları var və biz bu funksiyaları həyata keçirməliyik. Elə bayaqdan da təxminən bunlardan danışırıq ki, maarifləndirmək, məlumatlandırmaq, əyləndirmək və s. bütün bunlar televiziyanın əsas üzərinə götürdüyü vəzifələrdən biridir. Mən düşünürəm ki, biz daha çox bunlara fikir verməliyik. Amma bir məsələyə toxunmaq istəyirəm. Nəyə? Əsas maarifləndirməyə? Daha çox maarifləndirmək, məlumatı ötürmək. Bunu bacarırıq mı biz? Azərbaycan televiziyası müstəvisi olaraq. Mən öz fikrimi bildirmək istəyirəm sadəcə. Demək istədiyim odur ki, bir neçə ilə əvvələ nəzər salsaq, niyəsə bizim daha çox marağımız şov verilişlərində idi. Daha çox qalmaqallar, problemlər, davalar və s. Bunları daha çox əldə etmək istəyirdi tamaşaçı. Amma indi artıq sanki insanlar bundan yorulub, bezib və bundan uzaqlaşırlar. Mənə belə gəlir ki, artıq bugünkü tamaşaçı məlumat əldə etmək istəyir. Tutaq ki, sağlamlığı ilə bağlı hansısa məlumatları televiziyadan əldə etmək istəyir və buna daha çox inanır. Daha sonra digər təhsillə bağlı olsun, yaxud da başqa sahələr olsun ki, maariflənməyə ehtiyacımız olduğu bir sıra sahələr var ki, məhz bu sahələrdə məncə tamaşaçı bu məlumatları televiziyadan almaq istəyir. Bəlkə də burada bir acılıq var artıq, hətta bunu mən deyə bilərəm. Bayağı şovlar. Və deyərdim ki... Bundan uzaqlaşmanın səbəbi odur ki, insanlar artıq başqa nələrsə fikirləşirlər, daha dəyərli şeylər, belə deyək. Bəli, mən belə fikirləşirəm ki, artıq bayağı şovları insanlar qəbul etmir və insanlar bunu istəmir. İnsanlar maariflənmək və məlumat əldə etmək istəyir. Bir məsələyə toxunmaq istəyirəm. Mən burada jurnalistlərin tərəfini saxlamağa çalışacağım. Çünki niyəsə insanlar həmişə jurnalistləri günahlandırır. Ta ki, televiziyada bunu etməlidir, onu etməlidir. Amma digər tərəfdən də özləri də əslində jurnalistlərin etdiklərini, amma bəyənmədikləri məqamları daha çox televiziyada görmək istəyirlər. Nələr tələb edirlər jurnalistlərdən? Televiziyalardan söhbət... Tamaşaçı nə istəyir ümumiyyətcə?
Baxın, məsələn, biz hansısa tamaşaçıya danışdıq, deyir ki, mən filan şeyə baxmıram, filan şeyi bəyənmirəm, filan şeyi belə etdiniz, feşman şeyi belə etdiniz. Ona görə də mən baxmıram. O elə bayaq buna məsələyə toxundu ki, əslində hansı mənfi məqamlar var, həmin tamaşaçı onları söyləyir və sonra deyir ki, baxmıram. Deməli, əslində baxır, sadəcə bilmirəm, bu daha çox mənfiləri mi görmək istəyir, yoxsa daha çox tənqid atəşinə mi tutmaq istəyirlər? Nədirsə, hər halda bu məsələ var ki, tamaşaçı həmin, ta ki deyir ki, şov verilişləri çoxdur. Amma həmin tamaşaçı məsələn şov verilişlərini izləmək istəyir. Burada da bir belə deyim ki, belə olan məqamda mən üzr istəyirəm. Aytur Ustacan, belə olan məqamda hörmətli həmkarlarım, hörmətli əməkdaşlarımız, belə olan məqamda televiziya nə etməlidir? Yəni bəzən deyir ki, televiziyalar deyir ki, tamaşaçı nə istəyir onu verirəm. Və nə istəyir onu verməliyəm. Bəzən deyirik ki, xeyr. Tamaşaçı televiziyanın arxasınca gəlməlidir. Buyurun. Həmin məsələyə toxunmaq istəyirəm ki, televiziyalar çalışır ki, daha çox tamaşaçı qazansın, daha çox baxımlı olsun və bu zamanda kütləvilikdən söhbət getdikdə əlbəttə ki, bir qədər keyfiyyətin aşağı düşməsinə biz şahid oluruq. Çünki insanların daha çox maraqları hansı sahədədirsə çalışır ki, televiziya o sahəyə xidmət etsin. Amma əslində onda da bu belə olmamalıdır. Yəni, televiziya ardınca aparmalıdır. Amma bu əslində çox çətindir. Yəni, bunu bacarmaq doğrudan da, mən deyərdim ki, həddindən çox çətindir və çox yüksək professionallıq tələb edir. Belə olan məqamda üzr istəyirəm, deyirlər ki, televiziyalar müstəqil televiziyalardan işçisini saxlamalıdır. Axı burada müxtəlif, bax bir televiziyadan söhbət gedərsə bunu etmək bəlkə də mümkün olar. Amma burada əgər sən bu yolu tutmuşsansa və başqaları həmin kütləni cəlb etmək üçün həmin yollardan istifadə edirsə, o zaman sənin reytinqlərin aşağı düşür və sən məcbur olaraq artıq o yola keçməli olursan. Məcbur olaraq. Bu olmamalıdır, bilmirəm. Bu əslində olmamalıdır, amma yəqin ki, burada bəyin çıxış yolları olmalıdır. Mən bəzən düşünürəm ki, mən bir... Az tələblərə cavab verməlidir. Tamaşaçı olaraq mən televiziyaya niyə baxmalıyam? Əslində, bir sualı belə də qoymaq olar və insanlar sadəcə, deyək ki, televiziyadan bir faydalanmalıdır. Deyək ki, mən hansısa bir iş görürəm, mən pul qazanıram və əslində, televiziyada mənim üçün bir pul qazanmaq yeri ola bilər. Necə ola bilər? Deyək ki, mən xarici dil öyrənmək istəyirəm, TV-də bir proqram açırlar, mənə bir ingilis dili öyrədirlər. Bayaq xanım qeydər, sağlamlıqla bağlı məsələ təbii ki, mən həkimə gedəndə pul verməliyəm, sağlamlıqla, amma artıq o mənə öyrədir onu. Yəni, zaman-zaman televiziya insanların evinə bu formada girməlidir. Yəni, insanlara daha çox faydalılıq baxımından. Çünki əks təqdirdə, bayaq o məsələ qaldı, kriminal xəbərlərlə bağlı, qəzalarla bağlı. Məsələn, mən də İlqar bəyin fikrindən şərikəm ki, əslində, kriminal xəbərləri kifayət qədər və gündə gözə soxmağa ehtiyac yoxdur. Əslində, bunun müqabilində jurnalist, deyək ki, yaxşı bir veriliş hazırlaya bilər ki, nə üçün bu hadisələr baş verir. Əslində, jurnalistin bu belə bir verilişi, mən sizə inandırım ki, 100 dənə kriminal xəbərdən daha çox effekt verə bilər. Mən düşünürəm ki, biz TV-yə, təbii ki, şounun öz auditoriyası var, şov verilişlərini. Yox, şoya hamımız baxır. Yəni, amma bir şeyə qəbulləməli ki, əslində tamaşaçını biz yönəldirik. Biz tamaşaçı sadəcə, məsələn, sabah biz tamaşaçını istəsək, səmti dəyişə bilər, o bizim bu bir verilişlərimizə baxa bilər. Aydın, başa düşdüm. Yəni, ilk olaraq faydalı olmalıdır. Təbii, təbii. Faydalı olmalıdır. Televiziyalarda proqram siyasəti deyilən bir şey var. Yəni, ona xüsus toxunaq. Məhəmməd, mən ona əlavə olaraq bir məsələyə toxunmaq istəyirəm. Siz əsas o belə deyə üzr istəyirəm. Yəni, burada bir mənə idi. Mərkəzə getdiniz, dayandınız, onun xüsusi vurğulayacaq proqram siyasətini. Nəyi demək istəyirəm? Yəni, bir televiziya ancaq maarifləndirici verilişlər versə belə, o yenə tamaşaçıya yorucu olacaq. Təbii ki. Yəni, bir televiziyada həm şov olmalıdır, həm əyləncə olmalıdır, həm maarifləndirmə olmalıdır. Ayrıca şov kanalları da var və insanlar bilirlər ki, ayrıca xəbər kanalları da var. Deməli, əslində bizim sualımız belə oldu da ki, cəmiyyət bizdən nə istəyir və biz cəmiyyətə nə verməliyik? Proqram siyasətini gətirdim, baxalım ki, mən buna konkret bir misal deyim sizə. Mən hələ ali məktəbdə oxuyanda bizim bir müəllimimiz vardı. O, bir kanallardan birində çox pis dedi ki, axşam saatlarında burada çox filmlər göstərilir, filan belə danışdı və tələbə yoldaşlarından biri dedi ki, müəllim, bəs siz onu harada görmüşsünüz? Bu müəllim tutuldu, qaldı, deməli, bu müəllim ora baxırmış. Və mən qəzetlərdən birində, hələ tələbə vaxtlarımda, qəzetlərdən birində müsabiqə elan olmuşdu və mən ora getdim, o müsabiqədə iştirak etmək üçün. Onlar mənə qəzet verdilər və bir də kağız verdilər, blank verdilər, mən onu doldurmalı idim. Orada belə bir sual vardı, bizim qəzet cəmiyyətin hansı təbəqəsinə xidmət edir? Gördünüzmü? Yəni, burada biz bugün deyə bilmərik ki, televiziya bunu verə bilər, bunu verə bilmər. Əslində, biz hər şeyi verməliyik.
Her bir verilişin, her bir haberin de özünün tamaşaçısı var. Sadece olarak burada biz jurnalist olarak bizden bir şey talep olunur. Verdiğimiz haberi, efire yayınladığımız verilişi peşekarcasına yanaşmalıyız. Esas bizden bugün televizyalardan ve televizyalarda çalışan biz jurnalistlerden peşekarlık talep olunur. Ve bir mesele de ben burada dikkate çatırım Mehman Hanım. Bu biz Region TV olarak da bizim haberlerimizdə ayrıca her bir televizyonun öz saytı var, ümumi haberlerimizin yerleştiği saytlar var ve orada mesela çün qəza haberlerdi, yangın haberlerdi. Bugün cemaat belə götürək də tamaşaçı deyək ya oxucu deyək bu haberlere daha çok dikkat gösterir. Ama hansısa bir yaxşı bir araştırma həmin o haberleri üstəliyir. Yəni burada bütün saytlarda say göstərici var. Biz onlardan götürə bilirik. Deməli, tamaşaçı daha yaxşısını istəyir. Təbii. Biz, haqqıdır. Bəli, haqqıdır. Biz hər bir jurnalist və televiziya olaraq biz ona deyə bilmərik ki, biz bunu yayımlamırıq. Biz əslində cəmiyyətə hər şey verməli, borçluyuq. Verməliyik. Yəni televiziya, bir televiziya özündə belə deyək, yaxşı nələr varsa istər show tərəfdən, bəli, bəli, istər xəbər tərəfdən, maarifləndirici tərəfdən hər birini birləşdirməlidir. Bəli, hər şeyi birləşdirməlidir və bunu yani bölmemelidir. Mənim tamaşaçım yalnız məsəl üçün ziyalı təbəqədir məsəl üçün. Ya, yani bölmək olmaz tamaşaçı. Yani, bir praktika var yani ixtisaslaşmış televiziyalar. Ola bilər, bəli, bəli. O tamam başqadır. Onun auditoriyası var. Amma biri var siz o kriminal istəyənlərin səviyyəsinə televiziyanı düşürəsiniz. Bir də var ki o adamları qaldırasınız marifəncə verilişə baxmağa. Yani biz nə dərəcədə televiziya işçisi olaraq araşdırırıq ki, məsələn mənim auditoriyam kimdir? Yani biz bir təcrübə olaraq aparmışıq mı, bir monitorinq aparmışıq mı ki, biz deyək ki bunun bir 20% xarici filmləri istəyir, 10% yerli filmləri istəyir. Aparmırıq axı. Fərman müəllim, belə bir məsələ var. Yəni sizə əlavə edeyim də. Məsəl üçün televiziyada tutaq ki, ailədə oturub 5 nəfər oturubdu, həmin ailənin üzvüdür. Bu şübhəsiz ki, bir evdə yəqin ki 5 televiziya, bir ailədirsə, bir oturub şam elirsə, burada hamısı bu televiziyaya baxır. Və biz ayıra bilmərik ki, sən bu kriminala bax, sən siyasətə bax, sən sosiala bax. O baxımdan bir evdə 5 televiziya. Bəli, onda gərək bir evdə 5 televiziya olsun. Yəni bu televiziyalarda bütün bu təbəqələrə yer ayrılmalıdır. Aydın. Mən belə fikirləşirəm. Yəni xanım onu doğru dedi ki, bütün hallarda ixtisaslaşmış televiziya, yəni konkret olaraq bir yolla gedən televiziyalar var. Məsələn, xəbər televiziyası var bəli, Azərbaycanda. Məsələn, TTV. TTV, bəli. Məsəl üçün yenə də düzdür, hər televiziyanın siyasəti var, amma region televiziyası istəyirəm o haqda yəqin danışacağıq biz. Biz nə edirik? Bax bunu xəbərlərdə məlum oldu. Yəni ümumi nə edirik? Bu haqda danışacağıq amma peşəkarlıq dediniz. Peyğəmbər iki peşəkar yaxşı formada eləməliyik. Gəlin bir qədər kadr. Kadrlardan danışaq. Peşəkar kadrlar yetər qədər var mı? Auditoriya buyurun zəhmət olmasa qoşulun söhbətə. Mən də əməkdaşlarımı öz növbəmdə təbrik edirəm və çox sevindirici bir haldır ki, xüsusən də Region TV-də artıq 2-ci ildir Region Line verilişində biz bax televiziya işçilərinin peşə bayramını Region telekanallarının əməkdaşları olaraq həmdə şəkildə birlikdə qeyd edirik. Bu münasibətlə də bütün həmkarlarımı təbrik edirəm. 7 il öncə mən televiziyaya gələn anda, yəni seçim turları var idi, yəni ki, hər birimiz o turlardan keçmişik. Birdən-birə indiki hal-hazırda oturduğumuz yerlərdə, hansısa verilişlərdə deyilik. Mən o seçim turuna gələndə qeyd etdim ki, əgər məni xəbər üçün seçirsinizsə, mən gəlmirəm. Yəni, indidən siz deyin, mən gedim. Çünki mən özümü heç vaxt xəbərlər informasiya proqramında nə aparıcı, nə də müxbir kimi görə bilmərəm. Mən bunu əvvəlcədən bilirdim. Çünki hər verilişin, necə ki biz nəyisə görürük, kimləsə tanış oluruq, deyirik, bu insan mənə yaxındır və yaxud bu geyim mənim üçün daha əzizdir, bu saç düzümü mənə çox yaraşır. Mən elə düşünürəm ki, apardığımız verilişlər də elədir. Əgər xəbər aparıcısından, mən birbaşa bütün fikrimi tamamlayacağım, xəbərdən söhbət getdi, qəza xəbərlərindən söhbət getdi. Mənə elə gəlir ki, indiki telekanallar nə gözləyir? Bəzi mollalar ki, gözləyir, kimsə rəhmətə getsin, bugün mən gedim hər hansı bir yazıda iştirak edeyim. Bəzi kanallarda araşdırma xarakterli sujetlər hazırlamaqdansa gözləyirlər ki, hər hansı bir qəza xəbərləri olsun ki, biz o xəbərləri efirə çatdıraq, nəsə əldə eləyək. Ancaq yenə mən qeyd edirəm, özümüzü tərifləmirəm. Mən çox sevinirəm ki, Region TV-nin bütün telekanallarında araşdırma tipli sujetlər daha çox üstünlük təşkil edir. Həqiqətən də müxbirlər araşdırma aparmalıdır. Bu bizim özümüzün inkişafımız üçün də birbaşa rol oynayır. Başqa siz qeyd etdiniz ki, təqdimatdan çox şey asılıdır. Həqiqətən. Bu yaxınlarda mən bizim şəhidimiz olmuşdu. Mən yox, mənim anam izləyib efirdə paytaxt telekanallarından söhbət gedir. Aparıcının o xəbəri çatdırması.
Əgər söhbət xəbər aparıcısından gedirsə, biz onun şov aparıcısından demək ki, fərqli görməliyik efirdə. Əgər o şov verilişi kimi saç düzümü edirsə, sırğadan istifadə edirsə, əgər sən bugün hər hansı bir şəhidin vəfatından söhbət açacaqsa, bu gün boyu ola bilər, sən bugün efiri idarə edirsən, bilirsən ki, gündə 5 dəfə xəbərə çıxacaqsan və sən buna hazırlıqlı olmalısan. Aşırı dərəcədə makyaj, saç düzümü və bu xarici görünüşdə sən bu informasiyanı... Yəni peşəkarlıq kifayət qədər deyil deyilsiniz siz? Bəli, kifayət qədər deyil. Tək aparıcılarda yoxsa ümumidir? Yox, ümumidir. Biz aparıcıların üstündə tək atmıyıq. Çünki biz görünən simayıq. Bizim arxamızda isə böyük bir, belə deyim də, ordu dayanır, bizdə də dayanır. Baxın, biz bugün region online verilişində buradayıq, ancaq bizim bura əyləşməyimizdən, sizin orada dayanmağınızdan, qonaqların dəvətindən, auditoriyanın fikrindən... Sonra mən danlanmağıma... Yəni hər bir şey, hər bir şeyi nəzərə almaq lazımdır. Xanım düz qeyd etdi ki, biz aparıcılara irad tuturlar. Niyə filan qonağı çağırdınız, niyə filan mövzu müzakirə olundu, filan qonağın söhbətinə niyə müdaxilə eləmədiniz, niyə o kadrları efirə verdiniz, ancaq düşünmürlər ki, güc birlikdədir. Təbii. Bəli. Tək nə aparıcı, deməli peşəkarlıqdan söhbət gedirsə, hər komandadır. Elə bir saat ki, burada komanda işidir. Yəni burada yalnız nə aparıcının, nə müxbirin, nə redaktorun üzərində çıxılması. Kifayət qədər kadrlar çatışırmı bizə? Mən davam eləmək istəyirəm yenə auditoriya ilə Rıfaq xanım. Mən daha çox intellektual verilişlərə üstünlük vermək istəyirəm. Çünki özüm Kəfəs televiziyasında məktəblər arasında keçirilən verilişin aparıcısıyam. Lakin bizim bəli, zirvə verilişin, amma bizim veriliş məhz ancaq Kəpəz televiziyasından yayımlanır və Qərb regionunda yerləşən məktəbləri əhatə edir. Düşünürəm, bir qədər intellektual verilişləri təkmilləşdirsək, gələcəkdə bizim daha yaxşı müəllimlərimiz, daha yaxşı həkimlərimiz, neftçilərimiz və daha yaxşı jurnalistlərimiz ola bilər. Və bu işdə təbii ki, bir qədər bunu genişləndirmək üçün təkcə televiziyanın üzərinə qoymaq lazım deyil bu işi. Burada Təhsil Nazirliyi də dəstək verməlidir. Burada Gənclər və İdman Nazirliyi dəstək və digər adiyyəti qurumlar dəstək verməlidir ki, biz intellektual verilişi bütün Azərbaycan, təkcə Qərb regionu və yaxud da Cənub regionunda yox, bütün Azərbaycan regionunda keçirək və belə də dediyim kimi gələcək üçün siz dediyiniz kimi kadr çatışmazlığı olmasın və yaxşı kadrlar olsun. Var mı Lazada kadr çatışmazlığı? Bəzən sıradan bir insanlar düşür televiziyaya və gördüyünüz bu problemlər yaşanır. Xanım bəyək düzgün dedi ki, aparıcı yaxşı təqdim edə bilmir hansısa bir xəbəri və yaxud da verilişi. Məhz bu kadr çatışmazlığıdır. Aydındır. Qaydacım auditoriya. Amma məncə belə deməyə əsas verir. Çünki buna da haqqımız çatır region televiziya olaraq. Əvvəlcə onu qeyd edeyim ki, region televiziyası efirə yayımlanan bir gündən elə hər bölgəmizdə olan televiziyamızda bura daxil eləyə bilərik. Kəpəz televiziyası olsun, Kanal S olsun, CTV olsun, RTV olsun, LTV olsun. Yəni, bir məqam var. Region televiziyası artıq xeyli vaxt yayımlanır. Yəni, az müddət olmağına baxmayaraq, xeyli tamaşaçı auditoriyası toplayıb özünə. Nəyə görə? Çünki biz bayaqdan burada qeyd edirdik. Bayağı musiqilərdən, bayağı şov verilişlərdən, tamamilə uzaqdır. Çünki ola bilər desinlər ki, aparıcı öz üçün danışır, öz televiziyası üçün. Yox, izləyir. Bəs gün ərzində biz bunu görürük. Və ümumiyyətlə, bu ümumiyyətlə Azərbaycan televiziya məkanında hiss olunan bu intellektual verilişlərin azlığı problemi ki var, yəni bu boşluq ki var, bunu region televiziyası doldurmağa çalışır. Yəni bizim televiziyamızda bir sıra intellektual verilişlər yayımlanır. Regionun sağlığı olsun, deyək, doğma bəli. Diyar verilişi. Yəni səhər açılır və biz başlayırıq səhər verilişi, informasiyon. Səhər, bəli. Səhər verilişi və əyləncə, yenidən uşaqlar üçün film və yaxud da keçirik elə doğma diyarı dediniz, intellektual layihə tap qazan. Yəni sadəcə bitməz təbii ki, hər biri. Amma yəni ictimai həyatında insanların, siyasi həyatında, sosial həyatda hər zaman region televiziyası yanındadır. Elə 1 noyabr Bəli, seçkilər məclisdə seçkilər bəli. Çox mütəşəkkil şəkildə. Bu Azərbaycan televiziyasında problemsiz olaraq, bəli. Yəni səhər saat 8-dən, yəni səs vermə prosesinə başlayan andan. Aydındır. Gəlin Vəfa xanım, elə süjeti izləyək bu məqamda. Bizim danışdığımız. Bu həmin məqamda süjeti izləyək davam eləyəcək. Region TV-nin şəbəkəsinə daxil olan RTV, CTV, Kanal S, Kəpəz TV, LTV və TTV ölkəmizdə baş verən ictimai, sosial, siyasi prosesləri
ve inkişaf dinamikasını daim işıqlandırır. 1 noyabr parlament seçkiləri de buna bariz nümunə oldu. 5-ci çağırış Milli Məclisə keçirilən seçkilərə böyük önəm verən Region TV efir torunu bu prosesə uyğun hazırladı. Seçki günü şəbəkəyə daxil qardaş telekanallar ölkənin ilk xəbər kanalı TTV ilə mütəmadi bağlantılar həyata keçirdi. Mərkəzi Seçki Komissiyasına ezam olunan jurnalistlər seçki prosesini anbaan tamaşaçılara çatdırdı. Gücləndirilmiş iş rejimi ilə çalışan Region TV-nin əməkdaşları seçki məntəqələrindən reportajlar hazırladı. Bunun nəticəsində də seçkilərin gedişatı operativ və obyektiv şəkildə tamaşaçılara çatdırıldı. Qeyd edək ki, seçkilər 5547 məntəqənin hər birində saat 8:00-da başlayıb, 19:00-da isə başa çatdı. Xatırladaq ki, Milli Məclisə seçkilərdə 5.198.658 seçicidən 2.897.188 seçici səs verib. Bu isə ölkə üzrə ümumi seçici fəallığının 55,7%-ni təşkil edib. Nəzərinizə çatdıraq ki, bu göstərici ötən parlament seçkilərindən təxminən 6% çoxdur. Bəli, elə biz yenidən bu mövzunu davam elətdirək, növbəti sualı qədər. Auditoriya, gördük sujeti. Əvvəlcə qeyd eləmək istəyirəm ki, proqramlarla bağlı danışıldı. Ümumiyyətlə, dünya praktikasında belə bir şey var ki, kanallar günü bölürlər müəyyən saatlarda yayımlanan proqramlara aid. Məsələn, səhər vaxtlarında, səhər saatlarında həm insanların rahatlatmağı üçün proqramlar yayımlanır. Həm uşaqlar nəzərə alınır, uşaqlar haqqında istər cizgi filmlər olsun, istər məlumat xarakterli verilişlər demək olar ki, sayı çox azdır və bunu qeyd etmək istəyirdim ki, proqram bölgüsü bizdə bir çox kanallarda düzgün aparılmır. Aha. Və kadr haqqında demək istəyirdim ki, həqiqətən də televiziyalarımızın bir çoxunda ümumiyyətlə sözün nə danışdığının belə fərqində olmayan bəli, insanlar var. Azərbaycan dilinin, yəni bu böyük problemdir düşünürəm. Aydındır. Gəlin bu məqamda bir yenə də reklamlara, anonslara ayrılaq, davam edəcəyik. Fasilə bitdi, Region Line davam edir. O mövzuya qayıdacaq, amma mən yenə də qeyd eləmək istəyirəm, deməli proqram siyasətinə toxunacaq və xüsusilə istəyirəm regionda aparılan proqram siyasətindən danışaq. Amma əvvəlcə biz sujeti izlədik sizin sözünüzdən əvvəl seçkilərlə bağlı. Bəli, problemsiz olaraq gün ərzində, buyurun. Problemsiz olaraq, bəli, yəni Azərbaycanda bu ilk praktikaydı. Səhər saat 8-dən səs vermə prosesinə başlanan andan Mərkəzi Seçki Komissiyasının yəni, ilk hesabatına görə, yəni bu gün ərzində sonuncu və səs vermənin səslərin sayılmasından sonra ilk məlumatların açıqlandığı mətbuat konfransına qədər dayanmadan Kəpəz Televiziyasının studiyasından yayımlandı Region Xəbər və bütün bölgələrdə olan telekanallar birləşdi. Eləcə də bizim Naxçıvanda əməkdaşımız, Naxçıvan Muxtar Respublikasında da yəni seçkinin gedişatı barədə məlumat ötürdü. Böyük bir iş idi oradan. Demək olar ki, fasiləsiz olaraq Region Xəbər Mənim bir birlik özünü göstərdi yenə bu kanallar arasında Region Televiziya şəbəkəsi. Bəli, çox uğurlu keçdi həmin gün yəni televiziya üçün. Bütün bölgələrdən olan həmkarlarımız. Hər andan xəbərdar oldu. Bəs budur, söhbət bundan. Ölkənin hər yerindən, hər rayonundan. Mehman Hanım, bir şey əlavə istəmək istəyirəm. Yəni, həmin gün nə baş verdi əslində? Biz Azərbaycanın hər bir rayonundan, nəinki rayonunun, hər bir kəndindən, kəndindəki məntəqəsindən xəbər verdik. Bütün kanallar olaraq və sonda nə baş verdi? Hər bir elə ki, sujetlərin sonunda TTV-də olan həmkarlarımız bir analitik şərh verdilər ona. Yəni, həmin xəbərlərinin analizini verdi və bu, mənə elə gəlir ki, çox yaxşı alındı. Və burada bir məqamı, az öncə biz peşəkarlıqdan danışdıq və mən yəqin ki, həmkarlarım da mənə razılaşır ki, bugün Azərbaycanda vəsiqə gəzdirən bir jurnalist çoxluğu arasında bir jurnalist qıtlığı var. Bəli, kadr çatışmazlığı var. Peşəkar kadr çatışmazlığı. Mən ona görə deyirəm ki, yəni vəsiqə gəzdirən jurnalist çoxluğu arasında bir jurnalist qıtlığı var. Buyurun, zəhmət olmasa. Sujeti də izlədiyi seçkilərdə bağlı fikrimi bildirmək istəyirəm. Məncə, televiziyanın elə operativ olmağı, onun əməkdaşlarının, kadrının peşəkarlığı məhz önəmli, vacib olan günlərdə
özünü göstərir. Xüsusilə seçkilərə toxunmaq istəyirəm. Çünki elə biz də TTV olaraq, xəbər kanalı olaraq üzərinə düşən misiyanı layiqincə yerinə yetirməyə çalışdı. Elə məntəqələrə ezam olunan jurnalistləri göstərmək misal göstərə bilərik ki, hər saatda, hər dəqiqədə belə yəni auditoriyaya, tamaşaçılara informasiya çatdırmağa, xəbər çatdırmağa, məntəqələrdə prosesi çatdırmağa çalışırdılar. Bunu uğurla bacardıq. Yəni biz xalqın yanındayıq, xalqın seçimini işıqlandırırıq anbaan. İstəyirəm, xüsusilə düşmənlə sərhəd olan kəndlərimizdən o seçki prosesini çatdırmaq, məncə bu tamaşaçını, auditoriyanı daha çox... Peşəkarlıq deyilir, məsələ peşəkarlıq da budur. Bəli, peşəkarlıq da budur. Gəlin, baxaq, 1956-cı ilin 14 fevralı və bu günümüz. Kibrit qutusu ölçüsündə yayın formatı, görüntü formatı, ekran və indi daha geniş ekran, bugünkü ekran. Biz, televiziya bizə geniş imkanlar verir. Biz fikrimizi satdırmaq üçün, həm cəmiyyəti marifləndirmək üçün, əyləndirmək üçün, həm də onları bilgiləndirmək üçün. Və bu da jurnalistikanın əsas prinsiplərindən, əsas funksiyalarından hesab olunur. Mən hesab edirəm ki, ümumiyyətlə, aparıcı şəxs deyilik. Məsələn, deyirik ki, hansısa bir qurumda, hansısa bir təşkilatda, idarədə filan kəs aparıcı şəxsdir. Mən hesab edirəm ki, aparıcı peşəkar olmalıdır. İlk növbədə aparıcının peşəkar olmağı vacib. Çünki əgər aparırıqsa cəmiyyət arxamızda və tamaşaçı baxırsa, o verilişi kimsə idarə edirsə, aparıcı da edirsə, inanın ki, onun peşəkar olmağından çox şey asılıdır. Və əslində aparıcı təcrübəli sürücüdür də, yaxşı aparmasa, aparıb qəzət öyrədir. Region televiziyasının, gəl mən belə sual ünvanlayayım və o sual ətrafında cavablarınızı öyrənim zəhmət olmasa, region televiziyasının proqram siyasətindən danışaq, nə ilə fərqlənirik? Nə ilə fərqlənirik? Mən onu deyərdim ki, biz həm uşaqlarımızı nəzərə alırıq, həm orta yaşlı tamaşaçılarımızı, həm də yaşlı tamaşaçılarımızı nəzərə alırıq. Düz qeyd edildilər ki, TTV-nin əməkdaşı düz qeyd edildi ki, yəni, hər kanal elə deyil. Yəni, uşaqları çox kanalları nəzərə almırlar. Ancaq bizdə həm cizgi filmləri, həm verilişlərimiz var ki, sırf uşaqlar üçün hazırlanır. Elə verilişlərimiz var ki, evdar xanımlar üçün də var. Məsəl üçün, Yaşamaq Gözəldir verilişi sağlamlıq proqramıdır. Orada biz xanımlar üçün, nəinki xanımlar üçün, ümumiyyətcə tamaşaçıların sağlamlığı qorumaq üçün də məlumat çatdırırıq. Filmlərimiz də var eyni zamanda. Vətənpərvəri mövzusunda, mən özür istəyirəm, Milli Televiziya Radio yəni Şurası monitoru keçirmişdi. Yəqin ki, hərbimizin məlumatı oldu 2014-cü ilin yekunu və 2015-ci ilin ilk rübündə. Bir çox nələrsə orada deyilmişdi. Və nəticələrə baxarkən görürük ki, yəni bir televiziya işçi olaraq, baxdım ki, doğrudan da orada, misal üçün, uşaq verilişlərin azlığına toxunulmuşdu, dublyajlərə toxunulmuşdu, intellektual. Amma sonra müqayisə elə də bir anlıq, region televiziyada proqramı ilə. Mən fikirəşdim, bu bizə aid deyildi, nəyə görə? Doğrudan elədir. Günəş TV-də bura vurulur bilər, ayrıca olaraq, bəli. Yəni, körpələrimizə yetərincə vaxt ayırmışıq. Sosial mövzular əhatə edən verilişlərimizdə bizi vurgulaya bilərik. Bəli, əlbəttə ki, intellektual verilişlərimiz var bizim. Sənədli filmlərə mən toxunmaq istəyirəm. Bəli, regionun sualı, regionun cavabı. Qeyd edəyim, Mehman, Kəpəz televiziyasında ayrıca bir bölmə var, yəni sənədli filmlər. O qədər incə məqamlara toxunaraq elə dəyərli bir filmlər ərsiyə gətirirlər ki, və o filmlər tarixdir həm də. Bizim generallarımızla bağlı silsilə olaraq tədbirlər, yəni filmlər çəkildi. Kanal S, Kəpəz televiziyası, LTV, CTV, hər biri yadınıza deyərdin ki, bizim hər birimiz izlədik, doğrudan da qürur hissi keçirirdik ki, bəli, biz bunları eləyirik. Yəni, bununla demək istəyirəm ki, region televiziyası hər sahəyə diqqət ayırmağa çalışır və buna müəyyən qədər də nail olur. Belə bir sözü mən özüm eşitmişim, ona görə bir də vurgulamaq istəyirəm ki, bir yaşlı bir kişi idi, bir axsaqqal idi, bunu vurgulayım ki, rayonların birində məni gördü, elə Tovuz rayonunda gördü və dedi ki, sağ olun ki, biz o bəzi-bəzi bayağı musiqilərdən, o belə deyək, yüngül, o qəribə tərzə dedi, onlardan bizi uzaq eləmiş bala. Dedim, təşəkkür edin. Region televiziyasında o həmin milli dəyərlərin qorunması bu xüsusilə önəm daşıyır. Yəqin ki, tamaşaçılarımız diqqət yetiriblər. Bizim hətta qısa anonslarımız var, vətən buradan başlayır. Hər anonsun özündə belə bizim hansısa bir dəyərimiz qabardır. Yəni, vətən hər qarşından başlayır. Bəli.
bizim hər hansı bir ənənəmiz diqqət mərkəzində saxlanılır həmin anonslarda belə yəni. Aydın, mən sizdən bir qədər ümumi suallar müraciət edirəm, bu suala cavab istəyəcəm. Azərbaycan dilinin qanunlarına, qaydalarına, Azərbaycan televiziya müstəvisindən söhbət gedir, regionu da bura daxil edə bilərik. Kifayət qədər riayət olunurmu? Orxana istəyirəm söz verək bizim idman müxbirimiz. Mən istəyirəm öz sahəm barədə danışım. Bizim əməkdaşlarımız da burada iştirak eləyir idman sahəsində fəaliyyət göstərən. İlk əvvəlcə seçkidən danışım. Seçki günündə idman sahəsində çalışmağımıza baxmayaraq bizi də dəvət elədi. Yəni biz də bir səfərbərlik var idi. Cəlb olmuş səfərbərlik var idi. Seçkinin artıq fərq yox idi. İdman departamenti idi mi, layihələr idi mi? Bacardığımız qədər biz də məlumatları operativ şəkildə, efirə canlı şəkildə çatdırmağa çalışdıq. Öz sahəmlə bağlı deyə bilərəm ki, region televiziyasında bütün kanallarda xüsusi olaraq idman verilişləri hazırlanır və biz də yerli idman xəbərləri ilə bərabər dünyanın hər bir nöqtəsində olan o ən lazımlı idman növlərini və əsasən də futbol sahəsində olan idman beynəlxalq yarışlar hamısını tamaşaçıya çatdırırıq. Mən onu deyə bilərəm ki, gələcəkdə də qarşıdakı illərdə də bacardığımız qədər, əlimizdən gələn qədər idman sahəsində olan məlumatları, informasiyanı tamaşaçıya daha doğun, daha operativ şəkildə çatdırmaq. Təşəkkür edirəm. Mən bu məqamda istəyirəm həmkarıma söz ötürəm, Elçin Əkramoğluna, səhər, region səhərin aparıcılarına. Təşəkkür edirəm, Meyman. Deməli, mən belə bir şeyi vurgulamaq istəyirəm ki, səhər verilişində insanlar, biz aparıcılar çatdırmalıyıq ki, onlara yalnız müsbət enerji ötürə bilək. Çünki insan səhər aylanda biz ona funksional asıllığının, potensialının belə bir şeylərini danışsaq, təbii ki, o dayanıb hansısa bir ya Türk kanalına çevirəcək, ya Rus kanalına çevirəcək. Təbii ki, bizdə belədir. Belə bir deyim də var, üzr istəyirəm ifadəmə görə. Deyir, siz nə çalışsaq, çalın, biz onsuz da heyva gölündən oynayırıq. Yəni, biz nə verirsə, onsuz da tamaşaçılar tam bir başqa öz yəni, istədiyi şeyə baxacaq. Özünü çəkməliyik tamaşaçı. Təbii ki, təbii ki. Bizim yəni əsas işimiz onları maarifləndirməkdir. Seçim isə onlarındır, təbii ki. Biz əlimizdən gələn edirik ki, səhər verilişində məhz onlara öz, belə deyək, rahatlığını tapa biləcək bir şeydir. Yəni, xoş əhval-ruhiyyə. Yəni, təbii ki. Mədəniyyət xəbərləri ilə və yaxud da ki, bayaq... Region televiziyalar şəbəkəsində olan bütün kanallar, yəni izləmirsənsə, yerli yayımda olan İstər LTV, CTV, RTV, Kanales, hər biri məhz səhər olaraq hər biz buna çalışırıq ki, xoş əhval ruhiyyə. Oyandan yuxudan gözəl əhval ruhiyyə doyanmalısan. Buna təbii çalışırıq. Ki, təbii. Mən xüsusilə vurğulamaq istəyirəm ki, bəyək xanım qeyd elədi ki, televiziyalarda daha çox şov xarakterli verilişlər gedir və yaxud da kriminal xəbərlər dedilər. Nərmi xanımın dedikləri deyir siz? Bəli, Nərmi xanım qeyd elədi. Ancaq çox sevindirici haldır ki, Region TV-də belə bir şey yoxdur. Çünki, yəni Nigar xanım da qeyd elədi ki, proqram burada çox düzgün qurulubdur. Uşaqlar üçün, gənclər üçün və bütün yaş təbəqəsi üçün verilişlər hazırlanıbdır. Xüsusilə səhər verilişində müxtəlif rubrikalar təqdim olunur. Burada avtoxəbər rubrikası var ki, avtomobillərin ən son yenilikləri haqqında məlumatlar verilir. Mədəniyyət rubrikası var ki, dünyada ən son mədəniyyət yenilikləri haqqında məlumat verilir. Daha sonra onun ardınca touch show verilişi gəlir ki, bu da sırf insanları maariflənməsində böyük yardımcı. Bəli, canlı musiqi var, insanlara xoş əhval ruhiyyə bəxş eləyir. Orada tez bir zamanda evdə hazırlanan bəli, ardıcıl layihələr var. Yəni layihələrin ən çox Region TV-nin təqdim etdiyi layihələrin məqsədi odur ki, gənclərin maariflənməsi üçün. İstənilən aparıcını, televiziya qarşısına çıxan şəxsi, ora çıxmağa icazə verən şəxslər var, ondan yüksək vəzifəli şəxslər var. Əgər bu şəxslər icazə verirlərsə onun çıxmağına, biz nəyə görə aparıcını günahlandırırıq ki? Hər halda o şəxs seçilir də, onu rəhbər seçir, qoyur ki, önəmli nəzarət, önəmli nəzarət. Deməli, X-Site-in tənzimləməsi deyə bir şey varsa, televiziyanın tənzimləməsi deyə bir şey də olmalıdır. Çünki televiziya, yenə deyirəm, insanların şüuruna təsir edir. Gənclərimizin gələcək taleyələrinə təsir edir, insanların həyatlarına və s. Təşəkkür edirik. Verişimiz ekunlaşır, mən ekspertlər. Buyurun, son olaraq fikirlərinizi öyrənək. Dillə bağlı məsələ qaldı. Mən sadəcə cavab eşitmədim. Sadəcə vaxtı ilə bir qəzet dili var idi, bir
televiziya dili vardı. İnsanlar sadəcə nəyəsə yazanda belki oxuyurdular, qəzetə baxırlar ki, söz belə yazılır, o formada yazırdılar. Bir müftadə xəbər vardı, insanlar baxır ki, bax, cümlə belə başlayır, belə qutarır. Bəzən xüsusən də əyləncəli verilişlərdə sadəcə informasiyanı necə gəldi çatdırırlar. Yəni, mən bilmirəm, məsələn, TV-lərdə bu aparıcıların hazırlığı ilə bağlı, belki bir kadr hazırlığı ilə bağlı bir təşkilat var mı, bir qurum var mı ki, belki bunlarla işləyir mi? Çünki vaxtı ilə belə institutlar, belə qurumlar var idi. Yəni, hətta aparıcını işə götürmək üçün o müəyyən prosedurları keçirdi. Yəni, nə dərəcədə yazmağı, necə danışmağı, səlis danışmağı. İndi sadəcə bəzən xətlərinə deyməsin mənim həmkarlarımın, bəzən küçədən kimsə gətirirlər bir aparıcı. Aydındır. Yəni, bunlar çox və kimsə də qaydalar pozulur deyirsiniz. Təbii, gənclər də sadəcə ona baxanda hesab edilək ilə belə danışmaq lazım. Buyurun, Nərim xanım. Qısa olaraq, verişimiz ekranlaşıb artıq, bitirməliyik. Qısa olaraq, normalar ilə bağlı fikrimi bildirim. Mənim qeyd elədi ki, pozulur. Mən öz fikrimi bildirim. Mənə belə gəlir ki, məsələn, biz bilirik ki, müxtəlif regionlarda müxtəlif ləhcələr və həmin regiona uyğun dialektlər var. Buna görə də bu daha çox regionların özündə var. Və bu daha çox televiziyaya gəldikdə, kadr seçdikdə, aparıcı, müxbir və s. bu ləhcə problemi gəlib dayanır da. Amma məsələn, mən öz televiziyamızdan, Kanal S-dən deyə bilərəm ki, bu bizim xoşbəxtliyimizdir ki, burada seçilənlərin əksəriyyətində bu problem öz həllini tapdı. Tapmayanlarsa efirə buraxılmadı. Yəni, bu birinci növbədə. Amma məsələn, nəzər salsaq paytaxt televiziyalarına görürük ki, burada fərqi yoxdur. Tutaq ki, hansısa başqa bölgəni görürük ki, həmin dialektdə uyğun sözlər işlədilir. Yəni, və hətta aparıcıların dilini normal şəkildə formalaşması üçün bizdə müxtəlif kurslar və s. də təşkil olunur. Aydın. Və bu da əlbəttə ki, öz köməyini göstərir. Amma ümumi götürəndə Azərbaycanda bu problem var. Bəli, biz bunu televiziyalarda görürük. Razıyam, yəni bu fikirlə ki, dil problemi var və elə monitorinqlərin Milli Televiziya və Radio Şurasının keçirdiyi dilçilik institutuna birlikdə aparılan monitorinqlərin nəticələri də bunu göstərdi ki, belə bir problem var və biz buna təəssüflənirik. Eyni zamanda ümid edirik ki, illərlə, yəni qısa bir zamanda daha doğrusu problem məsələni tapacaq. Mənim son olaraq qeyd edelim ki, yəni iş olan yerdə problem də şübhəsiz ki, olacaq. Amma region televiziyası, yəni çalışdığım region televiziyası olaraq mən deyə bilərəm ki, yəni region televiziyası bu problemləri maksimum dərəcədə salmaq istəyir. Yəni, minimum, sıfıra indirmək istiqamətində iş görür. Yəni, bizim həm də özünə məxsusluğumuz ondan ibarətdir ki, yəni, region televiziyalarından ibarətdik. Yəni, adımızdan da göründüyü kimi region televiziyası, region bölgələrdə fəaliyyət göstərən teleşirkətlərin birliyindən ibarətdir. Və bu baxımdan mən hər kəsə uğurlar arzu edirəm və gəlin çalışaq ki, bu problemləri birlikdə aradan qaldıraq. Aydındır. Mən bugün nə dərəcədə riayət elədim Azərbaycan dilinin qanun qaydalarını deyə bilmərəm. Onu siz deyəcəksiniz, hörmətli həmkarlarım və tamaşaçılarımız. Bir daha sabahki gün münasibəti ilə 6 noyabr Azərbaycanda televiziya və radio işçilərinin peşə bayramı günü kimi qeyd olunur. Hər kəs ürəkdən təbrik edirik. İstər əməkdaşlarımız, həmkarlarımız, istər yenə qeyd edelim xüsusilə tamaşaçılarımızı. Və bunu yenə vurğulayıram ki, biz sizin üçün çalışırıq. Görüşənədək, hələlik.